Hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Bu gün sizə Xırdalanda yeni bir təmirsiz mənzil çəkib təqdim edirəm. 2 otaqdan ibarət. Kreditlə satılır bu mənzilimiz. Təmirsiz şəkildə. Çox yaxşı sərfəli qiymətə təşrif olunur. Ümumi sahəsi 58 kvadrat metrdən ibarətdir. Qeyd etmək istəyirəm ki, bu mənzillərin təmirli formada satışı 65 min manatdır, nağdı pula. Bu mənzilimiz isə kreditlə təmirsiz satılır. Qonaq otağını gördünüz, burada yerləşir soldan mətbəx, sağda isə yerləşir samzeli. Binamızda son tamamlanma işləri gedir. 3-4 aya təmirə girə bilərsiniz. İlkin ödəniş 10.747 manatdır. 20 il müddətinə 393 manatdan. 10 il müddətinə 516 manatdan. 5 il müddətinə isə 830 manatdan. Çox sərfəli təklifdir həqiqətən. Qeyd etsək ki, bu mənzillərin təmirli forması ilkin ödəniş 25-30 min manatdan 20 il müddətinə satılır. Amma bu çox sərfəli qiymətədir. Cəmi 10.747 manat ilkin ödəniş edirsiniz. 7-8 min manat təmirinə qoyursunuz. Sizə başa gəlir bu mənzil 18-19 min manata. Və tam hazır şəkildə mənzilə sahib olursunuz. Əlavə məlumat üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Bugünə bu qədər. Sağ olun.